Alın darmadağın olan həyatı. Ana bizdən istifadə edirik. Elə anadırımsa, olmasa yaxşıdır. Kimdir günahkar? Görürsən, bura baxanda onun qəlbi sızlayır. O addımı attığım üçün nə qədər peşmanam. Sən axtarıram xəyalı Azərbaycana gətirdi mi? 29 illik ayrılıq. Ata bir yaşında attığı kızının görüşünə gələcək mi? Ürəyim ağrıyır ataya. Əfsanənin ürəyi parçalayan həyat hekayəsi. Mən də ata xeyir duası ilə gəlin keçmək istədim. 14 yaşında evdən qaçan Nilüfər illər sonra sən axtarıram da. Heç kimə lazım deyiləm. O Rusiyanın hansı şəhərində əməkdaşlarımızla görüşdü və nələri etiraf etdi? Bildirdi ki, sənin atan tam başqa bir insandır. Az sonra sən axtarıram da. Sonsuz yollara verdim kalbimi, kaleyim ümmanda tenha bir gemi, çok yakın bildiğim ne uzak imiş. Tamam, hoş gördük ya tamaşaçılar, hoş gördük. Necəsiniz? Əfsanə, nə oldu? Niyə belə kədərlisən? Gəl bura. 28 il əvvəl onu tərk edən atasını axtarır Əfsanə. İndi 29 yaşı var. Ata onu tərk edərkən Əfsanənin 1 yaşı olubdu. Bugün də deyəsən eyni geymişik onunla. Əfsanə, bugün sənlə mənim köynəyim o rəngdə. Səni çox sevirəm, Əfsanə. Çox sevirəm. Ümid edirəm ki, atan sağ və salamatdır. Səni sevindirəcək xəbərə ağlamayacaq. Dünən Cahit bəy gecə zəng eləyib mənə. Deyir ki, sən niyə ağlayırsan? Olmaz mənə. Gözlərimdə quruluq var, allergiya var. Gözümə bir damcı yaş gələn kimi, bəxtiyar mənim, həmən gecəni sabaha qədər yata bilmirəm. Ona görə özüm belə çalışıram ki, kədərli nələrdənsə uzaq olam. Amma mən neyiniyim ki, əfsanə kimi ata tərəfindən, ana tərəfindən atılan balalarımızı görərkən ürək sakit dayanmır, gözdə yaş qalmır. İnsan düşünür ki, axı, kim bu dünyanı tutub gedəcəkdi ki? Niyə pisliyə edək ki? Niyə yaxşılıq etməyək? Düz deyib, bəzən elə insanlar var ki, onlara insan yaxşılıq edib, sonra ən ağır zərbələri alır. Amma övladlarımız başqadır. Onlar günahsızdırlar. Onlar bizə yalvarıb bu dünyaya gəlməyibdir. Bizim istəyimizlə, bizim arzumuzla dünyaya gəlibdirlər. Bəlkə də əfsanə dünyaya gələrkən, ana hamilə olarkən, o ata nə qədər sevinibdir. Yaxşı, sevinən, bir yaşında tərk edib getdiyi o gözəl qızı ki var idi. Ata, niyə atdı əfsanəni? Niyə atdı əfsanəni? Hər şeyin səbəbi var da. Axı, Fatma ana kimi analar var. O cür övladlarını atan insanlar üçün bir örnək olacaq. Fiziki qüsurlu qızını tək qoymamaq üçün öldükdən sonra sən axtarırama gəlib göz yaşları ilə yalvarır ki, nə olar, nə inirsiz eləyin, qızım məndən sonra qalmasın. Yerləşdirin onu bir dövlət müəssisələrinə. Hə, Fatma nənə, gözəl xanım, sənə qurban olaram, gəl. Gəl, səni çox sevirəm mən. Kömək eləyin, xahiş edirəm. Uşaqlar, bizim əməkdaşlarımız. Ya da gətirin, gəlin, gəlin, siz kömək eləyin. Mənim gözəl nənəm. Hanı mənim Fatma nənəm, gözəl nənəm? Xərçəng xəstəliyindən əziyyət çəkir. Sayılı günlər qalıb ömrümə, qızım. Sayılı günlər qalıb ömrümə. Öləcəm, qızım tək qalacaq, deyir Fatma nənə. Allahın möcüzələrinə inanın,
Heç kəs bilmir ki, bəlkə mən sizdən tez öldüm. Mikrofonu götürün. Allah'tan heç kəsə dəyməsin. Amin. Mən o uşağı 40 yaşında atmamışam. İndi çaram Allah kəsib özüm mənə vəziyyətə düşmüşəm. Zəhmət olmasa, qızım, mikrofonu, digər mikrofonu ver Fatma nənəyə. Sənə indi yalvarıram, yaxan, mənim uşağımdan məqat ol. Sənə itibar edirəm. Qardaşı baxır, oğlan uşağıdır. Biz adı umuduna qoyub gəlmişəm. 26 yaşı var qardaşının. Yeməyinə baxır, içməyinə baxır. Qız uşağıdır, ona nətər baxsın sonra. Onun dərdindən çıxmışam bura. Allah tala sözə dəyməsin. Da nə deyim mən? Heç nə sözüm, dərdim çoxdur deyə bilmirəm ki, o uşağa görə, yoxsa dərdim yoxdur. İndi də həkimlər olmadı belə, oldu belə, kim baxar ona? Bir dənə ona görə çıxmışam bura mən. Ana üçün nə qədər çətindir balasını belə görmək. Gözünün önündə dünya gözəli qızı yerlərdə sürünür. Ah, analar, analar. Fədakar. Övladları üçün canını verən, əzab çəkən, əzilən də ana. Vurulan da ana, döyülən də ana, atılan da ana. Ah, zəhmətkeş analar. Nə yaxşı ki, varsınız, sizlər bizi dünyaya gətirmişsiniz, həyat bəxş etmişsiniz bizə. Görəsən, sizin kimi anaların əziyyətindən biz övladlar çıxa biləcəyikmi? Görəsən, mən hər zaman düşünürəm, deyirəm ki, anamın mənim bətinində gəzdirdiyi o 9 ayın belə əziyyətindən çıxa bilmərəm. Bir də baxırsan ki, atılır körpələr. Baxırsan sən axtarırama. Ay Fatma nənə, o övladlarını atan atalara, analara nə demək istəyirsən? Sizin daha çox ixtiyarınız var, bizdən daha çox sizin haqqınızı söz demək. Nifrət edirəm. Sağlam oğlu, uşağı ata, ana atarmı? Heç vaxt atmaz. 41 ildir mən 3 ilin çıxıram. Qalan illərin zülüm çəkmişəm ona. Əziyyət çəkmişəm. İndi daha zülüm çəkə bilmirəm, əziyyət çəkə bilmirəm. Oğlum deyir aparam, gəlinim deyir aparam, deyirəm bala, sözə də vermirəm. 4 dənə xırda uşağı var. Bir oğlu, 3 qızı var. O da timinasıya deyirlər, nə deyirlər, oğlu da o xəstəlikdən de. Onlara baxsın, bu invalidə baxsın. Özü də kiralarda. Ona görə də deyirəm, yox. Bir dənə sənə itibar edirəm. Göydə Allaha yerdir sənə. Hə. Çox təşəkkür edirəm ki, əsas odur ki, inanırsınız, etibar edirsiniz. Amma mən deyirəm ki, siz hər kəsdən daha önəmli dövlətimizə inanın. Dövlətə inanın, dövlətimizin çox gözəl müəssisələri var. Allah kömək olsun. O cür insanlara, fiziki qüsurlu insanlara, atılan, kimsəsiz olan uşaqlara sahib çıxan bu dövlət var. Allah bu dövləti bizə çox görməsin və mən çox sevinirəm ki, çox bu yaxınlarda gözəl dövlətimiz yeni yerlər açdı. Bu cür insanların sığına biləcəyi dövlətin, məhz dövlətimizə aid müəssisələr açıldı. Bilirsiniz, iki müəssisə açıldı. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nəzdində onun tərəfindən. Mənim həmişə ən böyük arzum idi bu. Mənim o arzumun gerçəkləşməsidir. Düzdür, bizdə bəzi sığınacaqlar da fəaliyyət göstərir. Amma birbaşa dövlətin açdığı dövlət müəssisəsi, dövlətin nəzarəti bu bir başqa bir şeydir. Ona görə mən inanırsınız, bu məsələlərin açılmasında əməyi keçən hər kəsə təşəkkür edirəm. Çünki bizim o qızımız kimi, belə deyək, fiziki qüsurlu və ya atılan bizim analarımız, atalarımız məhz dövlətimizin nəzarəti altında olacaqlar. Nə gözəl, mən
Alkışlayıram. Alkışlayıram ve inşallah sizin kızınıza da kömək edərik. Qonaqlarımız var əziz tamaşaçılar, ama qonaqlardan öncə mən istəyirəm deyəm ki, Murad mənə bir söz vermişdi. Muradı yəqin ki, xatırladınız. Öncə Aygün xanımı dəvət edim studiyaya. Evimizdə qeyri-adi varlıqlar var. Gəlin, burada əyləşin. Evimizdə qeyri-adi varlıqlar var. Görüntüləri izləyək mümkünsə. Evimizdə qeyri-adi varlıqlar var deyib bizə müraciət etdi. Qızlarından biri Günayın ağır vəziyyətdə olduğu, 4 uşağın baxılmadığı bir evə kameralar quraşdırıldı. Və gecə bizim kameralarımıza elə görüntülər düşdü ki, biz o görüntüləri efirə vermədik. Elə görüntülər var ki, onları efirə vermədik. Bəzi görüntüləri verdik ki, hansı kindi izləyirsiniz. Yıxılması, sürünərək gəzməsi. Bunlar hələ şükürlü görüntüləri. Bir çox görüntüləri biz sizlərə vermədik. Ana, ...13 yaşında Murad Günay'ı kaçırır. 13 yaşında. Ve hal-hazırda Günay'ın neçə yaşı var Aygün Hanım? 21 yaşında kadının 4 uşağı var. Böyük uşağının neçə yaşı var Aygün Hanım? 6 yaş. Bax beləcə. Birinci uşaqdan sonra Günayın vəziyyəti, daha doğrusu ikinci uşaqdan sonra dəyişməyə başlayır. Və son da budur ki, Günay iddia edir ki, evdə qeyri-adi varlıqlar var, divardan çıxdı, divarı yazdı, mən yerdən belə çıxdım, şkafın arxasında belə oturdu. Ay burada bu evin altında kimisi öldürüb bastırıbdılar, elə mi? Mikrofonu götürün. Bizim səs rejissorumuz, yəni... Evin altında varlıqlar var. Siz indi həmən evdə qalmırsınız da. Mənim bildiyimə görə siz sığınacaqdasınız. Çünki biz Mehriban xanımı buradan salamlayıram, təşəkkür edirəm. Ailə və uşaq sığınacağında qalırlar. Aha. O evdə kim qalır indi? Heç kəs. Heç kəs. Evin qapısını bağlamısan? Heç zamak yoxdur. Açıq şəkildə qoymuşsunuz orada, amma əşyalarınız var da orada. Qonşular yəqin ki baxır. Qızlar da xəstəxanaya yerləşdirilibdi. Qızlardan xəbərin var mı? Qızlar yaxşıdır. Yaxşıdır. Yenə ürək getmələr, sürünmələr, yıxılmalar. Xeyr, yoxdur da. Yoxdur mu? Qızlar sağaldı. Deyir, sağalıb da. O nə şeydir ki? Heç olmasa bir həftə müalicə olunsun, sonra sağalsın da. Elə girən kimi sağaldı da çıxır. Ay Şəfqi xanım, sağalıb da, neyini? Bir günə uşaq sağalır, bir günə qız sağalır. Yo, indi ana aldatmaz ki, ana yalan deməz ki bizə, elə deyil. Aygün xanım, bəlkə... Yəni o ürək getmələr, sürünmələr, gözə görünmələr, o qeyri-adi qüvvələr xəstəxanaya gəlməyib ki? Xeyr, xeyr. Gəlməyibdilər. Sizin evə gəlməyibdi? Mən evdə deyiləm ki. Sığınacağa gəlməyibdir Canay Mehriban xanım. Sığınacağa gəlməyiblər ki. Yox, gəlməyiblər, çox şükür. Deməli, Moskvadan Muradı da gətirdik. Murad 4 uşağın atasıdır və hal-hazırda buradadır. Murad. Yaxşı, mən qonaqları təqdim edim. Narış Psixologiya Mərkəzinin psixologu Təranə Kazımlıdır bugün studiyamızda. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağıyeva. Tibb üzrə fəlsəfə doktoru, uroloq, androloq, cərrah və bizim tibbi ekspertimiz çox hörmətli Bəxtiyar Hüseynov bugün buradadır. O cümlədən Vəliyəddin Müsəllimov, Azərbaycan Dövlət Pedagoji Universitetinin baş müəllimi. Xoş gəlmişsiniz. Bəxtiyar müəllim. Hörmətli oldu.
biz çox hörmətli olmadı. Şəfiqə xanım, siz Bəxtiyar müəllim məndə qısqanırsınız artıq. Mən hamıya qısqanım. Bəxtiyar müəllim dünən çox 4 əməliyyat həyata keçirib. Bugün səhər 12-də bir əməliyyatımızı həyata keçiribdi. Ona görə mən bugün ona belə deyək də, könlü qəlbi açıqca görsün xüsusi təqdim etdim. Çünki təmənnasız, pulsuz, pulsuz, təmənnasız, heç bir təmənna güdmədən neçə-neçə insanlara həyat bəxş edən, xaricdə təhsil alıb, gəlib vətəninə xidmət edən dəyərli Azərbaycan vətəndaşlarının biridir. Siz də vətənimizə xidmət edirsiniz, biz də hamımız. Amma, baxın, Bəxtiyar bəy evinə çörək pulu aparmalıdır da, düz deyil. Hamımız nə üçün işləyirik, Şəfiqə xanım? Ailəmizi dolandırmaq üçün. Əgər bir həkim kiməsə yardım etməyə çalışırsa və pulsuz onun əməliyyatına imza atırsa, mən deyirəm ki, siz bizdən daha çox iş görürsünüz. Onun üçün mən sizə alqışlayıram, Bəxtiyar müəllim. Xahiş edirəm, o bugünkü əməliyyatın görüntülərini də istəyirəm, Şahin mən, mümkünsə. Və bu arada qeyd edeyim ki, sabahlarda Mircəlal doktor burada olacaq, Cahid Şahbazov burada olacaq. Şahin, mənə xəstəliklərin adındır ki, mən öd yollarında problemi olanlar, qrijası olanlar, yəni yırtıqlar olanlar, qara ciyərində problemi olanlar, öd kisəsində problemi olanlar, böyrəyində problemi olanlar bizə müraciət etsinlər və birbaşa televiziyaya gəlsinlər. Niyə? Çünki sabah o şəxslərin qeydiyyatını aparacaq və pulsuz onların müalicəsinə həkimlərdən kömək istəyəcəm. Ay, Mircəlal bəy bütün bunları işsə sabah gəlməyəcək. 100%. 100% gəlməyəcək. Amma yox, gələr. Ürəyi təmizdir. Gələcəkdir, o da kömək etmək istəyir. Və Murad, Murad, buyur studiyaya. Murad, niyə gəlmirsən? Bura qədər Moskvadan gəlmirsən. Üzünü göstərməyəcəyik. Qaynanan buradadır. Yaxşı, yaxınlaş burada, yaxınlaş. Gəl bir sənin üzünü görsünlər. Ay, Şəfqə xanım deyir ki, mən onun üzünü görmək istəyirəm. Ay, Murad, gəl də. Demirsən ki, uşaqlar məndən döyür. Gəl, subut elə də, səndəndir, səndən döyür. Niyə gizlənirsən? Xəyalın darmadağın olan həyatı. Anam bizdən istifadə edir. Elə anadımsa, olmasa yaxşıdır. Kimdir günahkar? Görürsən, bura baxanda onun qəlbi sızlayır. O addımı atdığım üçün nə qədər peşmanam. Sən axtarıram xəyalı Azərbaycana gətirdimi? Az sonra sən axtarıram da. Xəyalın anonsunu mən elə gördükdə deyim ki, sizə ki, dünən xəyalın anası ilə danışdıq. Əslində, biz xəyalın anası ilə bir aydır danışırıq. Bir aydır xəyalın anası ilə danışırıq. Nələr olacaq, bir az sonra məlumat verəcəm. Nələr oldu, nələr danışıldı. Xəyal hal-hazırda Dağıstanda dəyəz tamaşaçılar, əməkdaşlarımız onunla görüşmüşdü. Xəyal Azərbaycana gətiriləcəkmi? Ailəsi onu qəbul etdimi? Ana! Nələr danışdı, nələr etiraf etdi? Biləcəksiniz. Hələlik isə Murad. Moskvadan sən gəlmirsən bura. Bu 4 uşaq üçün, eləmi? Gəlmirsən və studiyaya çıxmaqdan İmtina edirsən. Bura qədər gəlmirsən. Daha niyə imtina edirsən? Amma gəlin ilk öncə xatırlatmamız varmı Şahin? Murad kim idi? Necə oldu ki o sən axtarıma dəvət edildi? Günay, Aygün kimdir? Günəş kimdir? Bax, bütün bu suallara cavabı bizim həftələrdir verilişlərimiz ki gedir. O verilişlərin qısa xatırlatmasında izləyək. Mən düşünürəm ki, aliment məsələsi ilə bağlı biz bu anaya yardım etməliyik. Biz hələ subut eləyək uşaqlar Muraddandır, ondan sonra kömək eləyək. Atalığın məyyən olmasına verir. Uşaqlara soyadını verib, Murad. Deyim, mən familiyamı vermirəm. Birinə vermədi sənətdə, düzdür. İkincini niyə qoydun, üçüncünü niyə qoydun, dördüncünü niyə qoydun olsun onda? Çox uşaq olub ki, bəlkə saxlaya bilən Muradı, o da saxlaya bilməyəm.
Mən demirəm, bəlkə uşaqlar muratlandı, muratlandır. Onu ancaq ekspertizə. Yaxşı, indi biz bunu hələ atalıq müəyyən etməliyik. Murat hal-hazırda Moskvadadır. Şəfiqə xanım necə olacaq? Murat gəlməlidir bura. Azərbaycana gətirilməlidir. Amma hər halda biz bunu məhkəməyə verəriksə, bunun yolları necədir? Hüquqi qanun, hüquqi yollarını. Yəni biz məhkəməyə verəcəyik. Onda Murat da burada iştirak eləməlidir. Anası da uşaqları Muradın Rusiyadan gətirilməsi prosesi. Uşaqları da o məcbur deyil. Məcburi gətirmək olmaz. Xoş gördük sizi. Muradın dayısı dəyərli tamaşaçılar xəttdə. Murad Niyaz bəy, xoş gördük sizi. Xoş gördük. Murad sizin yanınıza gəlib. Hardadır Murad indi? Muradı bugün yola saldım, sabah hardası orada olacak. Muradı neyle yola saldınız ki siz sabah olacak? Avtobusdan, burada avtobustayız yani. Niyaz bəy, mən sizə inanım mı? Biz qorxmuruq, mən gizlənəyik. Mən ona göre yolladım. İnanım mı sizə? Sizin sözünüzün düzlüyünə bir kişi kimi söz deyirsiniz. O sözün düzlüyünə inanım mı? Albette. Biraz sonra izləyəcək, nəsə texniki bir səhv oldu, biz ortadan belə deyək, ortadan izlədik tamaşaçılar. Yəni bu deyəcəyim sözləri təkrar izlədiniz. Amma biraz sonra digər bir əsas sujetimizi istəyirəm ki, izləyək. Əsas sujetimizi əgər mümkündürsə, əsas sujeti izləyək ki, tamaşaçılar da bilsin ki, Murad nəyə görə səni axtarırama gəldi, hansı məsələ ilə bağlı səni axtarırama gətirildi. Ancaq o sujet hazır olana qədər mən istəyirəm ki, əfsanə ilə bağlı. Əfsanə 28 ildir ata axtarır. Amma mənə hər kəs sual, baxın, dünənləri verilişdən sonra da mənə elə rastlaşdığım insanlardan bir çoxu belə bir sual verdi ki, xoş gedəm xam, həqiqətən əfsanə atasını axtarır mı? Adam bilmir ki... Çünki bir çoxları düşünür ki, əfsanə burada nəyə görəsə atasını ya biabr etmək üçün, yaxud ondan nəsə əldə etmək üçün ona görə axtarır. Çünki inandırım sizi ki, dünən gələn mesajların böyük əksəriyyəti Leyla, Fatimə və əfsanənin müqayisəsi ilə bağlı idi. Siz də baxdınız da, siz də o fikirdəsiniz. Əfsanə xanım burada... Heç nə bilmir. Nə sual verirsən, məsələn, siz dünən tamaşaçılar da elə onu mənə deyirlər ki, atasını 28 ildir istəyən qız anadan ata ilə bağlı heç bir məlumat öyrənməyibdir. Yox, başqa müraciət edən şəxslər var, elə müraciət eləmir. Atasını ürəyi istəyən elə müraciət edir. Yox, heç o müraciəti qoyuruq kənara. Mən suallar verdim, siz diqqət etdinizsə, verilişə baxmışsınız da. Sualların heç birinə cavab verə bilmədi. Yəni, 28 il ata həsrəti ilə yaşayır, 28 il əfsanə ata axtarır, amma anasından atası ilə bağlı heç bir məlumatı almır. Tamaşaçı da deyir ki, yəni, yazanlar da deyir, Xoşqədəm xanım, bu nə dərəcədə inandırıcıdır ki, bu qız həqiqətən ata axtarır 28 ildə, amma anasından atası ilə bağlı heç bir məlumatları toplaya bilmir. Ki, mən inanmıram da ki, ana o sözləri ona deməsin. Necə olur ki, bəzi sözlər deyilib, amma o deyilməyib. Hə, əfsanə, sənin də cavabını eşitmək istəyirəm. Mikrofonu götür, səs rejissoru. Məncə, əfsanəndə də mikrofon olsa daha yaxşı olardı. Yoxsa, veriliş boyu mikrofonu götür, mikrofonu qoy, mikrofonu götür, mikrofonu qoy ilə danışacaq. Buyurun. Həqiqətən mi, ananızdan bu 28 ildə heç nə, yəni özünüzü dərk edəndən də 14 yaşından, 15 yaşından ananızdan heç nə soruşa bilmədiniz, əfsanə? Soruşmuşam. Necə? Soruşmuşam. Cavab. Cavab. Bir saat fikirə gedirsən, dedən nə deyib də? Fikirləşirsən ki, bizə nə cavab verəsən? Əgər anan sənə deyibsə, sən elə bir sual verilən kimi, xoşqədəm falan verən kimi sən cavab verməlisən. Nəyə gözləyirsən? Verdim sualı, sən fikirləşməyə davam et. Çünki
Efri yetiştirə bilmirəm. Sizlərin fikirləşməyinə görə talelər qalır. Tamaşaçılara söz verə bilmirəm. Məktublar, itkinlər. Ona görə mən sualı sizə verdim. Siz o sual ətrafında fikirləşin. Cavab verməyə hazır olanda mənə deyərsən, mən artıq keçə bilərəm sənin məsələni. Hələlik isə mən indi digər məsələ ilə bağlı keçək. Yəni, Murad necə oldu ki, Murad adı Sən Axtarıram studiyasında hallandı və necə oldu ki, Murad Sən Axtarıram'a dəvət edildi? Əziz tamaşaçılar, günlər öncə gecə bizə bir zəng gəldi. Evimizdə qeyri-adi varlıqlar var, narahat edir məni. Dörd uşağı evdə atıb pirə qaçan o qız Günay. Gecə ilə bizim Sən Axtarıramın çəkiliş qrupu o evə getdi, nələr oldu izləyək. Evimizdə ruhlar var. Bir nəfər mənə deyir ki, bu evin altında illər öncə kimsə bastırılıbdır. Nə baş verir? Nə bilir, orada nə bilir, nə itibar, nə var? Gözlərinə gör ikisinin də. Bu tərəfdə, şu evin altında. Nə var orada? Meyit, üç dənə. Mən qorxuram, evdə qalmaram. Baxın da görürəm, yatmışıq, durmuşuq, bax beləncə nədir? Səhər ayılmışıq ki, bax buralar belədir. Əzab verirlər də mənə. Bu evinizdə nə vaxtdan belə hadisələr var? 5 gündür. Daha öncələr belə şeylər olurdu mu? Bacımı yenə tutmuşdu. Bu səndə də baş verir bu? Məndə həbi ki, o evə içəri girəndə mənə daxil olur. Qıraqda yox. Həqiqətən psixoloji dəstəyə ehtiyacı var bu ailənin və uşaqlar, o körpə 3 uşaq çıxmalıdır orada. Bəlkə Yaşar bəylə bir yerdə gedək oraya. Siz müdaxilə eləyin. Psixoloji durumsa, müalicə olursun. Siz deyirsiniz, psixoloji deyil. Mənə görə psixoloji deyil. Bacının həyat yoldaşı harada? 4 ayda yoxdur. Gedib. Yoxsa qeyri rəsmi? Onda yaşı çatmırdı. Onda necə yəni yaşı çatmırdı? Bacımın yaşı çatmırdı. Hə. 14 yaşında qaçırtmışdı. Divarlardakı yazılar var, ha. O yazıları uşaqlar yazır, elə. Yəni, uşaqlar yazmır o yazılar. Amma mən deyirəm ki, kamera qoyun, nə gözəl olar. Doğru fikirdir. Bu evə həqiqətən də bir kamera qoyulsun. Baxaq, görək ki, burada nə baş verir. Günəş deyir ki, mən xəstə deyiləm. Ana deyir, mən xəstə deyiləm. Onlar inanmırlar. Onlar bunun xəstəlik olduğuna inanmırlar və psixologumuz Elnur Rüstəmov həmən evə getmişdi. İzləyək. Burada daha çox psixiatrik və psixoloji problemdən söhbət gedir. Yəni, orada ruhla bağlı bir nüans açıqcası görmədik. Sonra məlum oldu ki, əziz tamaşaçılar, o 4 uşağın atası ki var idi. Qız burada ölür, belə deyək, ağır vəziyyətdə. Bəs bu 4 uşağın atası kimdir? Ata kimdir deyəndə hər kəsin diqqəti bu dəfə o evdəki qeyri-adi varlıqlardan yönəldi bu uşağın. Uşaqların atasını axtarmağa məlum oldu ki, bu Muraddır. Muradın anası studiyaya qoşuldu. Şamama xanım dedi ki, varsa xatırlatmamızı izləyə bilərik. Şamama xanım dedi ki, mən o qızı tanımıram. Bir gün qaçırıb gətirmişdi 13 yaşında, onda da oğluma dedim ki, geri qaytar. Varsa səsi dinləyə bilərik. Nəysə, Muradı gətirdik, Muradı gətirdik Moskvadan. Çox təəssüf ki, izləyə bilmirəm, amma Şahin, bu bizim montajçılarımıza deyirsən, hər bir şey hissəksə bir mövzuda hər şey bizim əlimizdə olsun. Hər dəfə 5 dəqiqə, 10 dəqiqə, bəli, ona ayırmaq lazımdır da. Onların həmişə veriliş vaxtı. Bunlar bizə lazım olur. Bir mövzu bitməyəndə qədər onlar bizə lazım olur. Ona görə hər efrimizdə olsun mümkünsə və Murad, bura qədər gəlmisən. Moskvadan gəlmişsən, gəl çıx, ana deyir ki, mən uşaqlara aliment istəyirəm, eləmi? Mikrofonu götürün. Siz də fikirləşməyin Allah eşqinə, fikrinizi bildirin, çox fikirləşənə də oxşamırsınız siz. Biraz da, maşallah, maşallah,
deyək. Aha. Nə deyəm? Nə deyəcəksiniz? Uşaqlara aliment istəyirdin. Nə atıb gedibsə, əlbəttə istəyəcəm. Yəni, bu mən demirəm, o anası deyir. Nəyi deyir anası? Anası deyir ki, əmisə deyir ki, uşaqlar Muradın deyil. Hal-hazırda Muradın 4 dənə uşağıdır. Özü də etiraz eləsin. İndi Murad... Siz indi aliment istəyirsiniz, istəmirsiniz. Boşanmayıb ki, boşanıbsa istəyirəm. Boşanmasın istəmirsən, istəyirsən bir yerdə yaşasınlar. 5-ci, 6-cı uşaq. Bir saniyə, bir dəqiqə, bir dəqiqə. Boşanmasın istəmirsən, hə, Muradın? İstəmirəm ki, uşaqlar nə atası, nə anası böyüsün. Xanım, siz dünən Murada yazdığınız mesajdan mənim xəbərim var. Elə bu xanım edir də hər şey. Maşın al və ver və get. Siz qızınızı maşına satırsınız. Maşın al və get. Nə deməkdir bu? Xeyr, dedim ki, maşın almışam sənə, maşınımı qaytar yenə. Niyə maşını almışsan kürəkənlə? Özü dedi də. Özü deməklə deyil ki, Aygün xanım, niyə siz maşını aldınız kürəkənlə? Murad qaçırdı, maşını aldın ki, qaçmasın, hə? Xeyrə, dedi ki, maşını al, yenə qaynana kürəkənlə niyə maşını almalıdır? Dedi, maşını al, yenə sən otur evdə, uşaqlara bax, mən özüm işləyəcəm. Aygün xanım, mən sizə bir şey deyim. Bütün ailənin bu vəziyyətə salınmasında tamaşaçı da məni qınamasın buna görə. Səbəbkarsınız. 13 yaşında qızınız küçələrdə, gecə metroların kənarında, gecə 2-də. Ondan sonra gedib oğlana qapısına döyürsən, qızını da aparıb qoyursan ora. Polisə verirsən. Sonra uşağını götürüb gəlir Murad, gedirsən arxasınca uşağı Muradın əlindən alırsan. İndi də deyirsən ki, uşaq Muradındır, boşanmasını da istəmirəm. Gecə də mesaj yazırsan ki, maşını al, ver, get. Çəkmək üçün mənə elə gəlir, bu ruhdır, gözlərinə görsənmək, hamısı bu xanımın, yəni ağlının məhsuludur, diqqət çəkmək üçün. Və qızın da orada o kameraya düşən görüntülər mənə elə gəlir ki, isterik tutmalardır. Sadəcə diqqət çəkmək istəyirlər, sağ olun siz də Muradı gətirdiniz, onlar da öz, belə deyirdi, niyyətlərinə çatmaq istəyirlər. Yəni, ana olaraq sizin məsuliyyətiniz var idi, övladınızı müalicə elətdirməliydiniz. Səhv elədi, qaçırdı, siz qoymamalıydınız o övlad dünyaya gətirsin. Sizin quzuzun, özünün psixoloji problemləri var. O övladlara baxanda adamın içi sızlayır. Murad, çıx və bütün həqiqətləri aç. Bax, sən orada gizlənməklə, bizim suallarımızdan yayınmaqla həqiqətlərin də üstünü qapıyırsan, oğlum. Qardaşım, çıx studiyaya, bütün həqiqətləri danış. Dörd uşağı dünyaya gətirib, ondan aliment alınacaq dörd uşağa görə hələ ən azı 136 manatdan aliment alınmalıdır, o uşaqları satmamalıdır. Bir uşağa, 136 manatdan yeni evdən. Mən indi gedib görərəm, o nə məsələdir, niyə çıxmır o? Yəni 400 nə qədər elədi, bir haradasa 500-550 manata yaxın pul alacaqdı da. Murad, gəl. Gəl, gəl, gəl. Biraz, Əfsanə, sən keç bu tərəfə. Mən qorxuram, burada nəsə xəsarət yetirməz inşallah, Aygün xanım. Götürsün mikrofonu, Murad. Mənim ilk sualım budur. İlk sual buradan başlayacaq. Murad, sən bu qızla tanış olarkən, bu görüntülər var idi mi? Yəni belə yıxılmalar, qışqırmalar, bağırmalar var idi yoxsa yox? Hər kəs salamlayıram. Hamilə olmamışdan qabaq bunda belə bir şeylər olub. Olurdu. 13 yaşında. Bəli. Və sən bunu görə-görə nətər o qadından? Yox, mən o qadınla yaşayanda olubdu. Onun bacısı tağda bir dinə qrupa var, ondan gətizdirmişdi. Onu güya düzəldəcəkdi onun qızını. Evdə dinə aid olan əşyaları yandırdı. Musiqini bir azca Şahin zəhmət olmasa uşaqlar. Aha.
Necə, necə? Dinə aid olan evdəki əşyaları yandırdı. Bunu damma. Yaxşı da özün bilirsən ki, o kim idi gətirmişdiniz. Sənin qızında bunlar var idi, eləyirdi, zabordan tullanırdı, evdən qaçırdı sənin qızın. Hara qaçırdı, özün də çox gözəl bilirsən. Gedirdin Muradı gündə polislərə verdin. Niyə verirdin? Sonra gedib ərzəvi alırdın geri. Niyə? Mən deyirsən 4 uşaq yox, hə? Mən 4 yox, 5-i də qoy olsun mənim. Mən boynuma nəsə qaçırdan oğlan deyiləm. 5-i də lap mənim, 4-ü da mənimdir. Belə danışaq. Sən mənə onda niyə getdin polisə verdin? Mən uşağı tək aparmışdım, sənin o qızınla aparmışdım. Vəzirov Ülkərdən aparmışdım mən o qızı. Sənin evdə qızın qoyub uşaqları atıb gedəndə. Niyə danırsan? Lazımdırsa mən onu sübut deyim ki, mən sənin qızınla bir yerdə uşağı aparmışam gecə. Mən aparıb maşında saxlamışam, getdim bölmədə zat yazdıyız ki, o uşaq Muradın deyil. Mən də sənə əl çəkdim. Mənə eləmişsən, mən də sənə eləmişəm. Amma mən sənə çox hörmət eləmişəm, çox əlimdən gələndə. Ərizə yazdı ki, polisdə ki, uşaq Muradın bəli, deyil. Bəli, mən, o zaman uşaq kimin idi, Aygün xanım? Yalan danışma, bildin? Polisdə məlumat var da. Yalan danışma yine. Onu verib götürərim məlumatları. Yaxşı. Xeyr, nə məqsədi? Məqsəd var burada. Xeyr, məqsəd zadı yoxdur. Olar hamısı indi açılıb gedilər. Söz deyim, sən neynəsən də eləsən də alimenti gözləmə. Onları vaxtında mən götürüb aparanda, yiyə çıxanda, saxlamaq istəyəndə... Harda yiyə çıxmışsan, hə? Harda? Sənin qızın hardadır, çıxsın ortalığa. Bir də yemək almamsan, sən uşaqlara. Almamışam. Yox, almamışam. Yox, almamışam. Xeyr, heç nə almamışam. Almamışam. Birinci dəfə deyilmə. Almamışam, xeyr. Bir dəqiqə yanmıram. Pis kürəkən idi, maşın niyə alırdın? Hə? Pisdir də bu. Qoy çıxıb gedəydi, niyə maşın alırdın ona? Mənə dedi, evi sat günə mənə maşın aldı. Niyə alırdın, niyə evi satmaq istəyirdin? Ağırsızlıqda. Qoy edin, çıxıb gedəydi də. Pisdir də bu. Nə varsa hamısı məsləhətli şəkildə siz eləmişsiniz. O uşaqlar da o psixiatriya mərkəzinə yerləşdirib, 2 gündən sonra bu halda olan uşaqlar necə olur? Həmin dəqiqə yaxşı olur. Məqsədli şəkildə özünə şeyləmiş. 2 günə, yox, bir doktorumuz buradadır da. Bizim dəyərli doktorumuz Türkiyədə təhsil alıb. Yəni, kifayət qədər bilgili, bir dəqiqə də kifayət qədər hər bir şükürlər olsun ki, hər sahə üzrə burada mütəxəssis var. Mütəxəssis oturub burada. Ay, Bəxtiyar bəy, bu 2 günə sağala bilər. Aylarla yatırlar xəstələr ki, düzəltsinlər deyə. Aylarla. Onda deməli, bunlar yalan imiş. Hamısı yalan imiş. Cin minzad yoxdur, özlərindən çıxardırlar. Şəfiq xanım, o ümumiyyətlə yoxdur. Heç onun adını çəkmək lazımdır. Cin divar yazır. Onun ümumiyyətlə... Yıxıldı, uzandı, nəsə özündən getdi. O xanımın özü heç bir reaksiya vermir axır. O nə demək yəni? Yalandı, onun başına gəlsin. Ayda, başına gəldi yenə şey qarğışa. Siz niyə bəddua eləyirsiniz ki? Niyə bəddua eləyirsiniz ki? Mən sənin qarğışınla yaranmamışam, sənin qarğışınla da mənim üçün olmayacaq. Hara gedirsiniz? Hara gedirsiniz? Muradı istədin, gətirdi. Gəl, qayıt geri. Gəl, hara gedirsən, ay xanım? Anamsa çıxar. Gəl, bura. 9 illik ayrılıq. Ata bir yaşında attığı qızının görüşünə gələcəkdi. Ürəyim var, ata ya. Əfsanənin ürəyi parçalayan həyat hekayəsi. Mən də ata xeyir duası ilə gəlin keçmək istədim. Az sonra sən axtarıram da. Gəl. Qaçmaq heç bir problemin həlli deyil. Əsəblərinizi cilovluyun. Tamaşaçı da düşünür də. Tamaşaçının da fikir demək haqqı var da. Bu auditoriyada oturanlar hamısı problemli, dərdi olan insanlardır. Onların da fikir demək. Şey, əlləşdi. Mənim problemim o adiyyəti yoxdur. Bəs nəyə gəliblər? Sakit, sakit. Əsəblərinizi birdən cilovlayın. Murad, niyə alimenti vermirəm? 4 uşaq sənindimi? Mən dəqiq deyəmmərəm. Necə yəni dəqiq deyə bilməzsən? Bu nə sözlü deyirsiniz, ey siz? Necə dəqiq deyə bilməzsən? Nə üçün dəqiq deyə bilmirsən? Çünki məni uşaq barəsində anası mənə polisə verib. Necə? Polisə vermişdi.
Ana polisə vermişdi. Yəni anası deyil, anası polisə vermişdi. Ana əsəbləşib bəlkə deyibdi. Yox, uşaqların taleyindən. Mən də başa düşürəm sizi. Dünya baxır bu vermişə. İndi qulaq asında, mən gəldim uşaq anadan olan günü. Məni uşağa yaxın buraxmadılar. Məni küçədə saxladılar. Niyə buraxmadı? Uşaqdan küsürsən, bəs uşaqların taleyi necə olacaq? Niyə buraxmadın? Alınsın bu uşaqlar bu atadan anadan. Aygün xanım, Muradı istəyirdim, Muradı gətirdim. Buradadır. Nəhayət ki, mənə də bir sözünü verən, sözünü tutan oldu. Ay Murad, sən bir çoxların aydın var ya Kaliningradda. Baxırsan da bizim verilişimizə, aydın. Üç dənə uşağı nənənin üzünə həsrət qoyub. Uşaqlar dəfələrlə intihara cəhd edib, özünə qəstə cəhd edir. Canını qurtarmaq üçün Rusiyada məhkəməyə müraciət edib. Mənə dedi ki, kişi kimi sənə söz verirəm. Kişi kimi söz verdi, sonra bir nəfər də var orada, İlham müəllim. O da mənlə kişi kimi danışdı. Bir də sabah baxdım ki, bunlar belə deyək, oyun oynayırlar. Yəni, mən belə sənin kimi də sözünü tutan kişiləri görərkən ki, Moskvada, dedin ki, Moskvadayam, Aliment üçün də gəldim, burada kişi kimi fikrini deyirsən, mən həqiqətən fikirləşirəm ki, onda o cür kişiləri unutmaq olar da. Yəni, elə nə qədər böyük səhvlər eləsən də, yenə əgər bir insan verdiyi sözü tutursa, bir kişi kimi, nə olar qadın olanda mən, bu şəkildə danışırsa, valla sənə halal olsun. Halal olsun sənə. İndi Aygün xanım, uşaqları yerləşdirdim, qızı da yerləşdirdim, elə mikrofonu götür. Dedim, uşaqlara aliment istəyirəm, Murad gəlsin. Murad da Moskvadan gətirdik. Murad da Moskvadan gətirdik. İndi nə istəyirsən Muraddan? Onu denən çünki digər talilərim var. Aygün xanım, sizi gözləməyə mənim zamanım yoxdur, nə də bu tamaşaçıların zamanı yoxdur. Mümkünsə... Bəs alimenti nərdən alacaqdım, məndən alacaqdım. Muradı əmsi gətizdirdi, anası gətizdirdi. Ay xanım, siz burada demədiniz ki, mən aliment istəyirəm, onun üçün deyirəm, Şahin həmən kəlimələr kəsilsin ki, bu xanım danışan kimi onu qoyaq biz ki, tamaşaçı izləsin. Demədi ki, aliment istəyirəm, alimenti də siz də dediniz ki, Murad gəlmədən atalıq müəyyən olunmur. Daimi tamaşaçılar var burada. Sizlər... Demək, aliment tələb eləyirəm və mən gəlsin DNA test istəyirəm. Siz demədiniz ki... Düzdür, onu demişəm. Çünki anasıyla əmsi dedi ki, uşaqlar Muradın deyil. Düzdür, onu demişəm. Demirsən, indi gəlibdi. Yox, bir dəqiqə, indi gəlibdi. Qulağını eşitdi. Yox, ey... Aygün xanım, yaxşı, yaxşı, yaxşı. Bir saniyə. Bir saniyə, bir saniyə. Bir saniyə, bir saniyə. Xayşın, tamaşaçılar. Tamaşaçılar, rica edirəm, icazə verin. Mən başa düşürəm, əsəbləşirsiniz. Mən başa düşürəm ki, yəni, amma da bu dərəcədə də olmaz. Ay... Ay Aygün xanım, gəlin qoyun kənara hər şeyi. Murad buradadır, nəsə demək istəyirsən ona? Gəldi də gəldi, Murad gəldi. Mən onu gətizdirməmişəm. Mənim üstümə atmasın hər şeyi. Mən bir söz demək istəyirəm, Xoşgədəm xanım. Uşaqları nə o xəstə qadına, nə də buna amanət eləmək olmaz. Uşaqları uşaq evinə vermək lazım. O uşaqların aqibəti pis olar. Xanım, sənə bir sual verirəm. Uşaqları mən saxlamışam. Xanım, sənin o uşaqların anasının adı nədir? Nədir adı? Günay. Günayın başına bir saniyə Şəfqə xanım, xahiş edirəm. Bəsdir. Burada saxladım. Şəfqə xanım, onu lazım olsa mən açıqlayardım. Amma belə şeyləri etməkdə. Etmək belə şeylər. Onun günahkarı bu qadın deyil. Xeyr. Kimdir bəm? Şəfqə xanım, xeyr deyirəm. Bu qadın deyil. Mən dünən dedim ki, bu qadın zəhmətlə bir tikə çörək qazanıb evlatlarını saxlamaq mücadiləsi verirdi. O heç bir mücadilə verməyir. Kim deyir Şəfqə xanım? Verməyib, mən deyirəm verməyib. Xeyr, xeyr. Bir saniyə xanım. Deyirəm sən hərəkətlərindən bir mücadilə zat verməmişsən. Bir saniyə. Sənin kürəkə... Bir saniyə.
Şahin. Sen neydin sen? Ay bacı bir deydin ya Arap. Bir saniye. Bir saniye hanım. Pis kürekenden karmak lazımdı. Sen onu mecbur edersen gelsin senin evine. Bir uşağı, iki uşağı, üç uşağı, dört uşağı. Dört uşağı doğuzdurursan kızına neye göre? Ve kim gelip senin evine onun ihtiyarı var girsin? O senin evindir, senin kocan. Aygün hanım, bir dakika Diana. Ben şoktayım. Bak size göre. Ben sizi böyle görmemiştim. Siz mezlum. Orada oturup, bak bak bak, ben bu kadını, yani uşaqlar için mücadele verin. İndi sizin danışıqlarınızı, bədduanızı eşitdikçe, ben derim ilahi, benim karşımda güclü bir kadın dayanıbdır. Bu güclü kadını, hakkını müdafiə edən kadını necə oldu ki Murad aldatdı? Necə oldu aldatdı? Ay. Ben uşaqların balaca vaxtından ben geçişliyim. Bir saniye, bir saniye, bir saniye, bir saniye, bir saniye, bir saniye. Murad, uşaqlara sahip çıkmalısın. O balaca uşağım var, o balaca uşaq var. Ben onu gördüm onun güzelliğine. Rəbbim, uşağı uşaq həsrətiyle olanlara ver. Uşaq için göz yaşı tökən analara ver, atalara ver ya Rəbbim. Uşaq qədri bilmeyen, uşaq qiyməti bilmeyen insanları da uşaqla sevindirmə. Bu körpələrin gözəlliyi, bu körpələr sağlam, Murad, atma körpələrini, əsəbisən. İndi başa düşürəm səni. Səni bunlar bezdirib, canından belə bezmisən. Ama o uşaqları atma. Bir saniye Şəfiqə xanım. Atma Murad. Atma. Məni dinlə. Atma məni oğul. Atma mənim qardaşım. Uşaqlara baxan deyiləm. Məndən əl çəksinlər. Murad. Sən də, mən də bilirəm ki o uşaq sənindir. Bizi çetin işlere salma. O DNA büyük bir prosesdir. Bizi oralara aparma. Oğlun, oğlunsu da yine de ben ne aliment vereceğim ne de bir şey. Necə yani? Atası olsan da aliment vermeyeceksin. Vermeyeceğim. Ne ihtiyarla vermeyeceksin? Vermeyeceksen gidip hapishanada yatacaksın. Gidip yatarım ama aliment vermem. Şəfiqə xanım, uşaqların günahı nədir? Başa düşürəm, o nə o uşaqlara baxa biləcək, nə də o. Uşaqlara ən yaxşı dövlət baxacaq. O qadının əlindən o uşaqları almaq lazımdır. Vallahi almaq lazımdır. O baxa bilməyəcək ona. Mən yaxşı bir saniyə, xanım, bir saniyə. Baxmısan. Ata baxa bilər, atanın yanında qadın var ki, o uşağa baxsın. Atanın anası... Ata baxmalıdır, Şəfiqə xanım, ata baxmalıdır. Niye, niye, yani atanın anası var, Şamama xanım baxsın. Ana qəbul eləmir də, ana evvelcədən qəbul eləmir. Mənim anamın bir ayağı işləmir. Ya gedib yoxlaya da bilərsiniz. Biz yalandan deyək farmayla, ata baxacaq, baxmayacaq. Ata alimentin versin, nənə baxacaq. O nənə o uşağa baxan deyil. Nə bilirsiniz, Şəfiqə xanım baxmayacaq. Mən bilirəm, mən də həqiqətlərim. Mən inanıram ki, nənə baxacaq. Mən inanmıram. Ben indi gideceğim, birleşim vəkili deyiləm, 31. polis bölmədən araşdıracağım o şeyleri, əsl həqiqətləri gəlib burada danışacağım. Uşaq, madem baxa bilməyəcəydinsə, niye o zaman? Ana eləməyib ki, bunu eləyə... Məni niyə çağırmısan bu verişonda, özün baxacaqdınsa? Alimentini vereceksin. Sen niye bir saniye diyen alimentini vereceksin. Vermeyeceğim. Niye vermiyorsun alimentini? Ben buna bir kapı da vermem. Ne danışırsınız? Ben sana bir kapı, sen neyine sen de içeride geçsem sana ben bir kapı aliment de veririm. O pulun yüzünü de görmezsin. Aman Allah'ım, əsəbimdən bilmirəm neydim ben. Şəfiqə xanım, o oğlandan o aliment alınmalıdır. Yox, ana deyir ki, onun pulu lazımdır. Ayşə qız, lazımdır. Ürəyi yanır. Ürəyi yanır deyir, bu qadın əsəbdən deyir. O kişi, o kişidən, Muraddan o
pul alınmalıdır. O uşaqları, o kadın, o 13 yaşlı yazıq, məsum bir körpə. Əsəbləşirəm yenə də tamaşaçılardan üzr istəyirəm. Səsimin tonu qalxır. Üzr istəyirəm sizdən. 13 yaşlı uşağı o vəziyyətə gətirib 4 uşağı dünyaya gətirdən kişi alimenti də verməlidir. Gör, qanuna qarşı çıxır, deyir ki, mən verməyəcəm, lazım olsa həbsxanaya gedəcəm. Bu necə yanaşmadır? Get həbsxanada, yaşa onda. Keçməlidir, verir də məhkəməyə. Verir məhkəməyə. Məhkəməyə verilməlidir. Demir o uşaqlar mənim deyil. Heç bir xərclərin kim ödəyəcək? Hər halda bizim dəyərli tamaşaçılarımız var. O 13 yaşlı uşağın başına gələn bu bəlaya görə ağlayan, gözyaşı tökən yüzlərlə insan var. Onlar kömək eləyər, o DNA testi də olar Şəfiqə xanım. Narahat olmayın. Onlar eləyərik. Eləmək lazımdır. Muraddan da o aliment alınacaq. O anaya görə yox ha. O uşaqlara görə. Təbii ki, mən nə ananı, nə də Murad. Mənim heç birini düşünmürəm. Məni düşündürən 4 uşaqdır. O 4 uşağın hüquqları qorunmalıdır, haqları qorunmalıdır. Və bunun üçün də dövlətimiz... Gözəl qanunları var. Qanunla Murad zəhmət çəkməlidir, alimentini verməlidir. Yox, bu sizin üçün gedəcəksiniz hər yerdə bir uşaq dünyaya gətirdib, sonra da gəlib deyəcəksiniz ki, mənim uşağım deyil, aliment verməyəcəm. Qadın tək başına əziyyət çəkərək uşaq böyüdəcəkdir. 16 yaşına çatanda ata peyda olacaqdır ki, bu uşaq mənimdir. Ana da 13 yaşında qızını elə ona ərə verməyəcəkdir. Bu, başqa bir mövzu. Şəfiqə xanım. Bu mövzu, o mövzu. Sizə razıyam mən. Düz deyirsiniz. Amma ki, mən bunu da qeyd eləmək istəyirəm ki, bu verilişə ictimailəşib bütün hamı baxır, hamı övlad sahibidir. Nəzərinizdə olsun, yenə də deyirəm, müraciət eləyirəm, mən böyüklərimdən də üzr istəyirəm. Nəzərinizdə olsun ki, bu insan uşaqların taliyə həll olunur. Anam, sən bunlara baxacam deyirsən, mən də sənə sual verəm. Onların üst başı çox çirklidir. O uşaqların psixoloji durumunu mən çox istəyərəm araşdırmaq. Müraciət edin. Uşaqlar hala hazırda sığınacaq. Üzlərində hamısında yara var, xora var. Mən də bir mütəxəssis kimi, uşağın hüququnu qorumaq kimi hər bir şeyi qoyuram bir yana. Onları araşdırmaq istəyirəm ki, siz deyirsiniz, baxıram. Uşağın tək qarnını doyurmaq, baxmaq deyil. Onun vəziyyəti, psixoloji durumu. Üzlərinə baxın, hamısının üzündə yara var, xora var. Bu necə bir şeydir? Baxmaq tək qarın doyudurmaq deyil. Sizə dair də hamıya dair. Diyanın, bir saniyə. Yəni, Murad nəsə demək istəyir deyirlər mənə bizim əməkdaşlarımız, amma mən sponsorlar haqqında məlumatlar verim. Təkrar Muradın nəsə deyəcəkləri var, açıqlamaları var. Murad, gəl. Murad deyir ki, mənim özümə deyəcəkdir. Çox böyük hadisələr baş veribdir. Mən tərəfdədir, bilirəm, amma yəni Murad, mən reklam arasında sənə yaxınlaşacağım. Əfsanəm. Götür, mikrofonum var. Bütün bu sual vermişdim, fikirləşdin, nə cavab? Atan. Hələ fikirləşir Şəfiqə xanım. Fikirləşəcək. Atanı görmək üçün. Əgər ata imtina etsə... Bəlkə 28 ildə bilirdin onun yerini, bəlkə bilirdin ki, o səndən imtina edəcək, bəlkə ona görə anan nələrisə gizlədibdir və əminsənmi ki, 28 il səni axtarmayan ata buradadır, gəlib əfsanə deyib qollarını açıb səni qucaqlayacaq. 28 ildə həqiqətən mi yerini bilmirdi ata? İstəsə gələr, mənə əgər istəyirsə gələr. Türkiyədə uşaqları əlindən alınan qadın buradadır. Gəl bura. Türkiyədə uşaqları... Xəyalın darmadağın olan həyatı. Anam bizdən istifadə edirdim. Elə anadırımsa, olmasa yaxşıdır. Kimdir günahkar? Görəsən, bura baxanda onun qəlbi sızlayır. O addımı atdığım üçün nə qədər peşmanam. Sən axtarıram xəyalı Azərbaycana gətirdimi? Az sonra sən axtarıram da... Mən, valla, Murad elə şeylər etiraf etdi ki, onu efirdə demək istəmirəm. Yəni, efirdə demək istəmirəm. Amma bütün hallarda mən Aygün xanıma kömək edəcəm. Aygün xanıma yox. Xəyalın darmadağın olan həyatı. Anam bizdən istifadə edirdim.
Elə anadımsa, olmasa yaxşıdır. Kimdir günahkar? Görürsən, bura baxanda onun qəlbi sızlayır. O addımı atdığım üçün nə qədər peşmanam. Sən axtarıram xəyalı Azərbaycana gətirdimi? 29 illik ayrılıq. Ata bir yaşında attığı kızının görüşünə gələcəkdir. Ürəyim var, ruh ataya. Əfsanənin ürək parçalayan həyat hekayəsi. Mən də ata xeyir duası ilə gəlin keçmək istədim. 14 yaşında evdən qaçan Nilüfər illər sonra sən axtarıram da. Heç kimə lazım deyiləm. O Rusiyanın hansı şəhərində əməkdaşlarımızla görüşdü və nələri etiraf etdi? Bildirdi ki, sənin atan tam başqa bir insandır. Az sonra sən axtarıram da. Sonsuz yollara verdim kalbimi, kaleyim ümmanda tenha bir gemi, çok yakın bildiğim ne uzak imiş. Salam, hoş gördük savaş karşılar. Hoş gördük. Necəsiniz? Əfsanə, nə oldu? Niyə belə kədərlisən? Gəl bura. 28 il əvvəl onu tərk edən atasını axtarır Əfsanə. İndi 29 yaşı var. Ata onu tərk edərkən Əfsanənin 1 yaşı olubdu. Bugün də deyəsən, hara getsəniz də tapacağım. Ya, yox. Deməli, mən o uşaqlara görə və qızlarınıza görə Muradın dediklərinin burada açıqlanmasını istəmirəm. Amma kim olur olsun, istəyir o sizin kürəkəniniz olsun, istərsə də bir başqası. Gördü uşağı dünyaya gətirməsinə vəsilə olubsa, o uşaqlara aliment verməlidir. Məsuliyyətini dərk etməlidir. Bugün əgər sizlər Muraddan almasanız o alimenti, Murad sabah gedib başqa bir qadını bədbəxt eləyəcəkdir. Və qadını bir kənara qoyun, dünyaya gələcək uşağı bədbəxt edəcəkdir. Ona da bizlər, şəxsən mən istəmərəm ki, olsun. Qızların vəziyyəti ilə bağlı. Düzdür, Aygün xanım dedi ki, qızlarım sağalıb, amma bizim mütəxəssisimiz burada oturubdur. Bəxtiyar bəy də dedi. İki günə psixi problemləri olanlar sağalmır, Aygün xanım. Sabah bizə Narınç Psixologiya Mərkəzinin psixologu Elnur müəllim, məncə sabah olacaq da efirdə. Elnur müəllim mənə bizə məlumat verəcəkdir ki, qızların durumu ilə bağlı. Yəni, bu belə. Bəli, bəli. Nə oldu şəxsi xanım? Mən şükür eləyirəm ki, Murad müsbətə doğru fikrini dəyişdi. Xahiş edirəm, çağırın onu, dindirin. Hə, nə dedi Murad? Buyur, gəlsin. Gəl, görün Murad, gəl. Gəl, vaxtımız çox azdır, biraz tez gəl. Ney nədir? Keç, keç əyləş, keç Fatimə nənənin yanında əyləş. Nə dedi Murad? Danış Murad, eşidirik səni, mikrofonu götür. DNK testi eləsinlər. DNA olsun deyirsin. Olsun, əgər mən istəyirəm uşaqlar, mən öz uşaqlarımı götürəm, öz öftəlimi, özüm baxacam. Əgər DNA testi olsa, uşaqlar Muradın olsa, Murad uşaqları nənəsindən alacaq, özü baxacaq. Nənədən niyə alır? Şəfqə xanım, baxsın. Ana xəstədə anə alan müalicə olunacaq. Ana da baxsın, nənə də baxsın. Muradın çünki uşağa baxacaq gücü yoxdur. Yəni siz də, mən də, ana Şamama xanım baxsaydı elə Muradın özünə baxar. Elə deyilmi Murad? Sənə Şamama xanım baxmayıbdır, bilirəm, araşdırmışam. Mənim anam baxıbdır, mənim anam xəstədir, mənim anamla yaşamıram. Baxan idisa elə sənə baxardı. Ona görə də sadəcə bunların vəziyyətinə kömək eləmək lazımdır. O uşaqlara görə, yenə deyirəm, nə Aygünə, nə də Günaya görə. Bizi qınıyırlar, yenə deyirəm. Bizə deyirlər ki, o müdafiəsiz qadına niyə qarşı çıxırsınız? İndi gələndə qadın deyir ki, mənə orada biri bir söz desə, saçın yonaram.
Aa, bu indi burada oturanlara deyir, buradakılara belə deyir. Paşa, gör bu nətər eləyər, necə olar? Hər halda iki qızı o vəziyyətdədir, dörd uşaq onun himayəsindədir. Onun özünün də psixoloji durumunda problemlər var. Mən demişəm hətta, lazımsa Narınc Psixologiya Mərkəzi dəstək versin. Bəli, uşaqlara dəstək versin. Neyse Murad, Şəfqə xan, bu məsələni artıq sizə tapışıraq biz. Nələr olacaq? Qızlar sağaldı mı, sağalmadı? Onu da biləcəksiniz. Amma Türkiyədə uşaqları əlindən alınan xanım gəlibdi. Necə? Bir uşağınız. Türkiyəyə necə getmişdin? Ailə qurdun, burada tanış oldun. Mikrofonu yaxın tut. Bəli, 2010-cu ildə burada tanış oldum. Hansı şəhərində idin? Çorma getmişdim, sonra Ankara'ya taşındım. Sonra gəlcək, oğlanla harada tanış oldun? Bakıda. Necə tanış oldun? Mən xalam qızı onun dostuyla çıxıyordu, arkadaşlık yapıyordu. Mən xalam qızıyla şəhərə gəzməyə gedərkən öylə tanış oldum. Ay Şəfiqə, sən qadına niyə belə deyirsən da? Yazıq canım. Qınayacaqlar indi mənim yanım. Siz mənim bir kere qınamışsınız 2015-ci ildə. Anamla gəlmişsiniz yanınıza. Hə, nə oldu? Qınamış ha. Gördün, qınamış ha. Ay balam, yanıram, qınayıram da. Sən halıva yanmazsan, deyərəm belə özü bilər neyin yer eləsin. Aa, deməli, sən uşağın neçənci ildə alınıb? Bu ilə mən anam xəstələndi, gəldim Bakıya. Geri gəlmə deyir, boşamaq istəyirəm səni. Mən də boşanaq deyirəm, deyir ki, mənim zopalarıma başqa qadın dayanmazsan geri gəl. Mən şiddət yapıyordu bana. Neyin yerdi şiddət? Dövüyordu, çox dövüyordu. Niyə dövüyordu səni? Niyə döyürdü? O səbəbsiz dövüyordu. Məni Azərbaycana göndəriyordu, deyir ki, gəlməzsən, gəlirəm sizi mərmiyə dizərim. Mikrofonu yaxın. Gəlib sizi silahına... Mərmiyə səni dizəcək adamla bu Azərbaycanda tanış olarkən bilmədim bu kimdir? Kim gəldi, gedirsiniz. Uşağın neçə yaşı var? 5. 5 yaşı var. Qızlı oğlandı. Qız. Uşağınla danışırsan? Tanışdırmır. Mikrofon. Tanışdırmır. Səs rejissorundan xahiş edirəm ki, məni bu əziyyətdən qurtarsınlar. Tanışdırmırlar məni. Tanışdırmırlar. Yaxşı, Türkiyəyə niyə getmirsən? Gəlim deyirəm, deyir öldürərəm səni. Uşağın gözünə görsən mən. Azərbaycanda nigahınız var? Yox, Türkiyə. Türkiyədə nigahım var. Sən niyə Azərbaycanda nigaha düşməmsən? Bilmirəm, dedi, gərək yox, dedi. O dedi, gərək yox, sən dedin. Bu məsələyə qayıdacaq. Araşdırın uşaqlar, əməkdaşlarımız araşdırsın. Sizdə nədir problem? Rusiyan Omsk şəhərində yaşayıram, 20 ildir. Mən spesialistim, bu verilişə görə gəlmişəm ki. Omskdan gəlmişsiniz, Rusiyadan. Sən axtarıma gəlib, adınız? Adım Fətullayevə Nəzakət. Nədir probleminiz? Mən 2 il bundan qabaq 15-ci ildə bacımın bir dənə balası var idi, yanıma gəldi. Baldızımın oğlu onu 3-dən bıçağına daldan vurdu, öldürdü. 2 ildir keçib üstündən, ayın 5-ində uşağın 2 ili də tamam oldu. Bu qatili tapa bilmirlər Rusiyada. Mənə dedilər ki, gedin Bakıya Xoşqədəm xanımın verilişinə verin, qoyun şəkillərini göstərsin. Çünki Rusiyada sizin verilişi amma baxır. Bəlkə bunu bir görən olubdur. Onu Interpola da vermişdi, tapılmır. Qoy, tapılsın, cəzasını çəksin, mən bacı qardaşıyam. Rusiyada da hüquq mühafizə orqanları mənim yanıma göndərdi səssizi. Ay Allah, Türkiyədən də hüquq mühafizə orqanları mənim yanıma göndərib, Rusiyadan da neyiniyim? Yaxşı, şəkili siz verin bizim əməkdaşlarımıza. Nədir sonum? Sabah mən deyirəm, sabah Mircəlal doktor olacaq burada. Mədəsində problemi olanlar, öd kisəsində problemi olanlar, qara ciyərində, böyrəyində problemi olanlar sabah studiyamızda olun. O cümlədən göz problemləri olanlar. Bu arada qrija, yəni yırtıqları olanlar da gələ bilərlər. Sabah Mircəlal bəy olacaq və onların pulsuz əməliyyatını biz təşkil edəcəyik. Bu arada bugün qocalar evinin bir qrup sakini hal-hazırda Cahit bəyin bizim nömrə bir göz doktorumuz. Cahit Şahbazov əməliyyat edir. Şahin, mən istəyirəm ki, Cahit Şahbazovla bağlantı yaransın. Görək ki, əməliyyat necə keçir. O cümlədən bugün bizim dəyərli urologumuz, androloqumuz Türkiyədə təhsil alıb. Peşəkar bir həkimimiz Bəxtiyar bəy bugün bizim bir deməli xəstəmizi əməliyyat edibdir. O əməliyyatın görüntüləri də var. Şahin, çox istəyirəm ki, onu izləyək biz. Mən təşəkkür edirəm. Hələ o görüntüləri görmədən Bəxtiyar bəyə uğurlu bir əməliyyatıydı. İzləyək.
xəstə bir neçə dəfə bu prostat şikayəti ilə xəstəxanalara müraciət eləmiş, başqa bir xəstəxanalara bir neçə dəfələrlə əməliyyatlar olunmuş, amma uğursuz əməliyyatlar keçirdiyinə görə artıq bizə səni axtaran verilişi yolu ilə müraciət eləmişdir. Xəstənin şikayətləri CD-yə gedəməmə, CD-yə çətinliklə getmə, ümumiyyətlə fizyolojik kanaldan CD-yə gedəməmə şikayəti ilə bizə müraciət elədi. Və bu məqsədlə bugün xəstənin əməliyyatını əməliyyat alacaq və tur prostatektomiya, yəni qapalı yolla prostat vəzinin çıxarılması və xəstənin fizyolojik dəlikdən, yəni CD-yə getməsini bərpa eləyəcək. Tamaşaçılar izlədi Yusif kişini burada, hə? Buradan göndərdik, Bəxtiyar bəy. Anında cəməliyyat elədiniz. Minnətdaram. Bax, peşəkarlıq budur. Xahiş edirəm, alqışlayaq Bəxtiyar bəy. Yəni, prostat problemi var idi. CD-yə getmə problemi var idi, o bərpa olundu. Bugün də evə gedəcək xəstə. Hə, bəli. Bugün də əməliyyat qutardıqdan sonra, bugün də 1-2 saat sonra evə gedəcək. Yəqin ki, artıq evdədir. 2 saat artıq evdədir. Yusif kişi bizi evdə izləyir, onu salamlayaq buradan. Ay, mənim gözəl atam, ay Allah, belə yaxşılıqları görəndə ki, siz həkimlər eləyirsiniz. İnanın mənə ki, sizə minnətdaram. Azərbaycanın peşəkar, urologu, androloqu və səni axtarıramın fəal, belə deyək, həkimlərindən biri, Bəxtiyar bəy, minnətdaram. Yəni, bilirsiniz, əvvəllər bizim insanlar gedirdi, ən xırda problemi var, İsrailə gedir, Almaniyaya gedir, ay nə bilim, Türkiyəyə gedir. Xaricdə təhsil alıb, gəlib, uzman, orada işləmək təklif olunub, orada qalıb fəaliyyət göstərib, sonra deyib ki, mən gedəcəm vətənimə xidmət eləyəcəyəm. Özünüzünkünün dəyərini bilin. Nədir bu büdcədən də hətta ayrılan o böyük pullar ki var, o pullar hamısı qalsın burada. Buradan gedib xaricdə həkim axtaran, həkimlərə tökülən pullar qoy Azərbaycan büdcəsinə getsin, bizə getsin. Bu cür həkimlərə dəyər verək, Mircəlal bəy kimi, Bəxtiyar bəy kimi, Allahverdi bəy kimi, Qəhrəman bəy kimi, Gülnarə xanım kimi. İnanın, dünənləri ilə Medeira hospitalında mənim əsəbdən sinir tutulmuşdu belimdə. Rehabilitasiya mərkəzinə getdim Medeira hospitalının. Bir saata məni özümə gətirdilər, hələ də ağrı yox. Belə həkimlərə dəstək verin, qoruyun o həkimləri. Cahit bəy xəttədir. Bizim dəyərli doktorumuz, bir nömrəli göz doktorumuz Cahit Şahbazov bugün hal-hazırda qocalar evinin sakinlərinin əməliyyatı gedir. Səhər saat 8-dən Cahit bəy bu əməliyyatlara başlayıb. Mən həqiqətən fəxr eləyirəm ki, yenə deyirəm, Azərbaycanın bu cür həm peşəkar, həm mərhəmətli oğulları var. Və haradadır Allah verdi həkim üçün gələn? Buradadır. Bizim uşaq urologumuzdur. Çox məşhur bir uşaq urologudur Azərbaycanda. Nə idi sizdə? Övladım sağ böyrək. Övladınızın sağ? Multikistos, bəli. Uşağın sağ böyrəyində var. Uşağı gətirmişdiniz, kist deyirlər də, hə, ona bəxtər besin. Keçib, əməliyyat deyil. İndi əməliyyat olmalı. Mən neyiniyim, Allah verdi bəy. Bağlaya bilirsiniz, sizə bağlayın, xahiş edim. Həkimlər mənimlə bezib qaçacaq Azərbaycana. Onlar xaricdə işləmədilər, Azərbaycanı seçdilər. Amma hər gün ki, mən onlara belə zəng eləyirəm, onlar qaçıb hamısı gedəcəkdir. Cahit bəy də xəttə də, hə? Şahin, bizim dəyərli doktorumuz, mənim qardaşım, ürəyim, canım, peşəkar doktorumuz Cahit Şahbazov. Əməliyyatdan ayırdım sizi, bilirəm, məni bağışlayın. Mənə deyin görüm, qocalar, nənə, babalarımızın əməliyyatı başlayıb, başlamayıb. Xoş eşit. Cahit bəy. Studiyadakı hər kəsi salamlayıram. Artıq əməliyyatlarımız yemək olar ki, sona çatır. Səsi yüksək verin, Şahin, səsi eşitmirik. Aha. Hamını salamlayıram. Demək olar ki, əməliyyatlarımız sona çatır. Son bir xəstəmiz qalıb. Hal-hazırda əməliyyat edirəm. Hər şey yolundadır, qaydasındadır. İnanıram ki,
İnanırım ki daha şeffaf, daha parlak gözlerle hayatlarına devam edecekler. Sizin elleriniz onlara şefa verecek. O kıymetli elleriniz. Sabah sizi gözlüyüm burada. Ne olur yarım saat vaxt eleyin. Ben tamaşaçılara söz vermişim. Onlar hamısı yazır ki, Xoşgedem xanım, Cahit Bey hardadır, Cahit Bey hardadır. Yazık Cahit Bey elinizden bezip kaçacak Azerbaycanlar. Ona göre tesis çağırırım. Estağfurullah. Gelmeye çalışacağım her zaman olduğu kimi. Çünkü ben size minnettar olmak istedim. Çünkü biz bütün alkışları, güzel sözleri görürüm ama aslında nece olduğunu ben bilirim. Siz ne kadar eziyet çektiğinizi bilirim. Ve eğer siz çağırırsınızsa gelmek de benim borcumdur. Bilirim, işini sabah sizin emeliyat gününüzdür. Özde beni sevindiren oldu ki Rusya'dan ne kadar bizim değerli tamaşaçılarımız Cahit Şahbazov'u seçildiler. Bilirim ki sabahki emeliyatlarda 12 nefer bizim Rusya'dan gelen emeliyat için Cahit Şahbazov'u seçen insanlardı. Cahit Bey saat 8'den gece 2'ye 3'e kadar hastahanada emeliyatları edecek ama o dar bir macalda vaxt tapıp bizim yanımıza, tamaşaçıların yanınıza geleceksinizse sizi indiden Şəfiqə xanım kıskansa da deyirəm, qucaqlayıb öpürəm. Öpürəm, ben de sizi qucaqlayıram. Gösterdiğiniz için minnettarım. Gelmeye çalışacağım. Sabah öpürem, sizi gözlüyorum. Devam etmeliyim. Sabah, sabah sizi gözlüyorum. Öpürem Cahit Bey. Öpürem sizi. Ay, efsaneyle bağlı haber var. Atasıyla, efsanenin atasıyla bağlı haber var ama yok Şahin. Reklamlara geçek. Reklamlara geçek. Fatma nene. Önce onu deyim ki müzakir edeceğim bu meseleni. Sabah yine burada olacaksınız ama efir gedə-gedə bir dənə dəyərli bir xanım var. Ona canım qurban olsun. Ona mənim canım qurban olsun. Onun qəlbinə mən qurban olum. Zəng eləyib görüb ki, Xoşgedəm telefona cavab vermir. Götürüb birbaşa göndərib televiziyaya. Əlil arabası göndərib qızına. Deyir ki, kız orada əziyyət çəkir yeriyəndə. Gətir Fərhad, gətirin studiyaya. Deyir ki, kız orada əziyyət çəkir. Görürsən necə gözəl insanlar var. Allah köməkləri olsun, Allah balalarını saxlasın. Bu əlil arabası sənin kızın üçün gəldi. Sağ olsun, Allah kömək olsun. Her de yaxşı adamlar var. Allah tala başını həmiş olacağını versin. Cebi dolu olsun. Bunun alabilmirdin sen. Benim imkanım yoktu. Bu bir. İkincisi de ki, hele şeyler benim ağlıma da gelmedi. Bilmirdim ki, ben xəstəli geçeceğim. Axır oturup bakırdım diyorsun. Keşke bize müraciət etseydiniz vaxtında. Gör neçə ildir o kız əziyyət çəkir, elə deyil mi? Özü de yəqin qucağında gəzdirirsən. Ay ana sənə qurban olum. Ay sənin başıma dönüm. Keşke mənə müraciət edərdin. Keşke mənə deyərdin. Ama o kadın ki var, adını çekmirəm. Çünkü özü istəmir. Deyir, Xoşgedəm, sağ əl verdiyini sol əl bilməməlidir. Mənə görə də əsil elə yardım budur. Gətirib, nə bilim, birinə 50 manat kömək eləyib, sonraki mənim adımı çək efirdə deyən insanlar baxıb, nəticə çıxarmalıdır. Əsil ana odur, əsil qadın odur, əsil xeyirxah odur, əsil mərhəmətli insan odur. Nə qədər dedim, nə olar, qoy adınızı çəkim, deyir, yox, qızım, mənim adımı çəkmə. Mən istəyirəm ki... Allah dardına çatsın, balalarının dardına çatsın. Amin. Allah dala heç bir bəndəsinə peşmanlıq verməsin, bala dərdi verməsin. Deməli, bu... Əlil arabasını indi göndərək geçsin ora. Sabah yenə də bu məsələyə dönəcəyik. Danışarıq reklamdan sonra. Reklamdan sonra indi yəni bu mümkünsüzdür. Əfsanəyə xəbərim olacaqdı. Xəyalın anası və qardaşı. Sahib çıxdılarmı, çıxmadılar onu da biləcəksiniz. Amma gəlin Fatma nənənin o süjetini təkrar izləyək. Qızımı sənə vəsiyyət edirəm, Xoşgedəm. Qızımı dövlət müəssisələrindən birinə qoy, dedi. 41 yaşı var. 3 yaşından ayaqlar birdən-birə tutulub. Nə baş verir, heç kimsə bilməyib və bu ana 3 yaşından o xəstə qıza
qucağında baxıbdı. Bugün bizim xeyirxah tamaşaçımızın canımı belə yolunda qurban verə biləcəyim o qadının sayəsində əlil arabası oldu. Davam edək, süjeti izləyək. Qeybullayeva Fatma xanım Əhməd qızı. 1955-də anadan olmuşam. 6 uşağım var, biri ölüb, 5-i var. Yoldaşım rəhmətə gedib, 14-dür. Ondan sonra bir oğlum deyil, türmədədir. Bir oğlumdan ailəsi, uşağı, biri də 26 yaşı var. İş olanda işləyir, iş olmayanda işləmir, bekar. Bir dənə bu uşağla mənəm. Bu uşaq 2-3 yaşında gəzirdi. Bir deyib çöyrüldü. Uşağa gəndə atası özü baxıb, deyib, axır nəfəsimə gələn özüm baxacağım, uşağımı heç yerə verməyəcəm. 14 ildə atası ölüb, mən də heç yerə verməmişəm. İndi mən xəstəliyə düşmüşəm, döşümdə şiş var idi. Getdim balnisiyaya, mənə dedilər ki, rəxtdir. Sonra başlamışam macədə, yaxım yiyə gidib gələm indi. Bunu deyirəm, qoyum, çoxsa ölsəm, qoy, əllərdə qalmasın. Olsun oğulda, kızla. Bu yaşa gelip 41 yaşım var. Hiç hele ben görmemiştim. Oturup beni kucağlayıp hepsini başım koydum. Çingeldim Cemre ne oldu dedi. Ana hiç. Tez dedi ki ana ben ölüm sana hiç ne olmasın. Neçe yaşınızda hayat yoldaşınızı itirdiniz? 14 ildi de ölüm. Dekabrın 17'si 14 yıl olacak. Heç belə, baba, sən bu qızınız, bir dənə qızınız var da? Yoxsa? Yok, iki dənə. İki qızınız, biri, o bir qızınız var. Biri evlidir. Bək, o qız nə deyir? Deyir mi ana qoyun dövlət müəssisəsinə? O da baxa bilmir buna. Onlar belə baxa bilmir ki, özü oğludur, özü mirası olmuram. Ya da ölərdir, ona görə. Bəs oğlunuz ayıb. Oğlum da baxar. Mənim aldığım məlumata görə, Fatma nənə, onlar baxmaq istəmir. Siz sadəcə istəmirsiniz ki, burada onu deyəsiniz. Yox, anam, yox. Baxmaq istəyir, özüm qoymuram. Oğlum kiradadır. Baxmayacaq xoş qədəm. Kiradadır oğlum. Baxmayacaq. Həmişə qayğısı bitmir. 30 yaşında da olsa övladımız bizim üçün körpü şax kimidir. Belə problemli uşaqları olan anaların heç dərdi bitmir. O analar həmişə fikirləşirlər, çox ünsiyyətli oluruq ki, mənə bir şey olsa övladıma nə olacaq? Deməli, mən... Yəni, insan əti ağırdır, onun bacısı, qardaşı nə qədər baxsa da, mənim qiriyyətli anam, namuslu anam, o bilir, görürsünüz, deyir ki, yad oğul qapısına vermək istəmirəm. O narahat olur. Fatma nənə, indi biz bunu, bax, məsələn, mən bugün danışdım, Şamaxı var, Zabrat var, yeni açılıb, dövlətimiz yeni açıbdır. Yəni, məsələn, tutaq Şamaxıda, Göygöldə yerləşdirilsə, gedib gələ biləcəksiniz. Mən oraları nə tanıyıram, ayına bu çolaq qışlarına mən necə gedəcəm? Özün görürsən də, bəlkə ölürəm. Allahın işidir, bəlkə ximiyadan gedib gəlirəm. Operasiya üçün narkozdan çıxmadım. 41 yaşındacam baxmışam. Qara saçma ağ eləmişəm onun üçün. İndi imkan, bax, oğlum da 4 dənə uşaq var, bir uşağı nə deyirlər? Timnasiyyədir, nədir o xəstəlikdəndir. Özü də kiralardadır. Həm mən o uşağımı ona nətər verim ki, aparsa kiralardır, baxsan. Deyirəm, ana yanında olub, indi gedib başqa yerdə qalmaq. O özü deyir, psixoloji cəhətdən sarsı olacaq. Özü deyir ki, ana, gedirəm, deyir. Özü belə getmək istəyir. Hə, gedirəm, deyir ana. Bəlkə də sizə görə gedir, hə, o? Baxır üzümə, ağlayır, ana, mən ölüm, sən ölmə günə, sənə heç nə olmasın, sən mənə baxırsan. Bəs bu neçə ildə onu ilə qucağınızda gəzdirdi? Gözüm çatanda almışam, çatmayanda yox. Onu çimdirmək lazımdır, onu indi gücün çatmazdı. Mən sabahları indi biz müraciət eləmişik, görək cavab nədir? Ürək ağrısı ilə ana ilə bala ayrılacaqdır bir-birinə. Nə deyim? Nə deyim?
Niye ağlayırsın kızım? He? Niye ağlayırsın? Niye ağlayırsın? Uşağın mı yadına düştü yoksa? Körpen mi yadına itibar etmirəm, dövlətimizə itibar edirəm. Nə yaxşı ki, bu dövlət var, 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 var. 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 Qayğısını çəkir, özü də çox itibarlı əllərdədir. Bu görə də dövlətimizə, bütün Azərbaycanımız, onun rəhbərliyinə biz minnətdarıq. Əfsanə. Ata həsrəti ilə yanıram. Mən 28 ildir atam axtarıram dedi. Sujetimiz neçə dəqiqədir Şahin? Biz ölümlərdən danışmışıq bu studiyada. Biz paramparça olan həyat hekayələrini varaqlamış. Biz qızından imtina edən atalardan danışmış. Hamısını izləmişsən də? Bəli, izləmişəm. Bəlkə o ata həyatda olmadığı üçün sən axtarmayın. Həyatda yoxsa qəbrini görmək istəyir. Əgər atanla görüşsən, İlk sualım bu olacaq dediyim bir sual olub mu? Demirsən mi ki, mən atamla görüşsəm ilk bunu deyəcəm? Məni yatmısam deyəcəm. Məni niyə atmısam?